Xocalı rayon polis şöbəsinin əməkdaşlarının keçirdikləri əməliyyat axtarış və profilaktiki tədbirlər nəticəsində Goranboy rayonunun Erkənd kəndinə gedən yolun sağ tərəfindən 100 metr məsafədə sel sularının axdığı çıxırdan silah-sursat tapılıb. Hüquq mühafizə orqanı əməkdaşları sözü gedən ərazidən 1 ədəd 16 kalibrili, 1 ədəd 32 kalibrili of tüfəngləri, 1 ədəd F1, RGD əl qumbaraları və alışdırıcısı, 1 ədəd tank əleyhinə qumbara, 8 ədəd avtomat sandığı, 1 ədəd 60 sm uzunluğunda avtomat darağı, 2145 ədəd müxtəlif çaplı güllələr müsadirə edilərək götürülüb. İlkin məlumatlara görə tapılan silah-sursatlar Qarabağ döyüşlərindən qalıb. Tədqiqat qrupunda aparılan araşdırmalardan sonra tapılan silah-sursatlar Daxili İşlər Nazirliyinin Baş Təminat və Təhcizat İdarəsinə təhvil veriləcək. İlham Məmmədov, Nazir Quliyev, Səs TV, Goranboy.